Tanınmış ictimai fəal Bayram Məmmədovun ölümü ilə bağlı yekun qərar İstanbul ədliyyə tibbi ekspertizası tərəfindən aparılan araşdırmalardan sonra veriləcək. Türkiyə Qübbə İnformasiya Vasitələrinin rəsmi qurumlara istinadən yaydığı məlumata görə, bir müddətdir Türkiyədə yaşayan Azərbaycanlı ictimai fəal Bayram Məmmədov dənizə düşən başmağını çıxarmaq üçün suya girib və üzüb. Şahidlərin sözlərinə görə hadisə ötən bazar saat 15 dərəcələrində İstanbulun Kadıköy Moda sahilində də baş verib. Başmağını çıxarmaq üçün suya girən Bayram Məmmədov bir müddət sonra çırpınmağa başlayıb və sahildən uzaqlaşıb. Şahidlərin məlumatı əsasında hadisə yerinə gələn sahil təhlükəsizlik xidməti dənizdə axtarış-xilas etmə işlərinə başlayıb. Xilas edicilər Bayram Məmmədovun maydını Heydərpaşa stansiyası yaxınlığında dənizdən çıxara bilib.